Axşamınız xeyir olsun. İştirakçıları da salamlayıram. Hər vaxtınız xeyir olsun. Az öncə mən iştirakçı xanımlara sual verdim. Təbii ki, bugün gərgin bir gün yaşanır. Tamaşaçılar izləyiblər artıq. Və həmin o gün ilə bağlı sual verdim ki, kim yaralanıb? Nərmin belə bir cavab verdi ki, mən yaralanmıram, yaralayıram. Bir məsəl anlamda dedim. Amma belə yaralanmamışam heç bir yer. Yaralananlar ola bilər yaralansam. Amma belə. Gəl bu sualı Mələyə verək. Mələyə necəsiz? Nə baş verir? Nə olur? Nə baş verməyib desəz, nə baş verməyib? Bəli, bugün sizi kifayət qədər təkliyiblər xanımlar. Təkləmək artıq yalan olar. Təkləmək söhbət olmayıb. Biraz yüksəkdən danışaq. Hər kəs öz sözünü deyib, belə deyim. Təkləmək əvvəl ola bilərdi. Neçə isə bundan əvvəl. Sizə qarşı birləşiblər. Belə düşünmürəm. Yəni, mənə qarşı birləşsələr bilə artıq bunun mənim üçün bir anlamı, mənası yoxdur. Yəni, özləri bilə də öz işləridir. Nərmini müdafiə edirlər. Yəqin ki. Firəngiz, buyurun. Mən elə deməzdim, yəni Nərmini müdafiə eləmək məqsədi ilə dalaşmamışam bugün. Yəni, həmişəki kimi Mələk ilə zarafat edirdi. Daha doğrusu, birinci söhbət başqa cür oldu. Yəni, Fərid gəldi otağa, dedi ki, Mələk, mən yatıram heyvanlara baxarsan, yaxşı deyib yola verdi. Mən də ona dedim ki, sən yatırsan, özün də yatacaqsan da, yəni, yaxşı deyib, niyə yola verirsən? Sonra dedi, sən heyvanlarda bugün kim olub? Belə səbəb buydu. Hə, səbəb belə-belə böyüdü. Başladı, dedi, sənə yaxşılıq yoxdur. İş yerdə qalanda mən görmüşəm, üzərimə götürmüşəm. Mənə deyib, elib, niyə başa vurursan? Sonra qayıtdı, dedi ki, babşey, mən bugün qablar mələkdə idi, yumuram, cərməmi vurdurarsan, nə bilim nə, belə özündən razı-razı danışdı. Amma halbuki ondan əvvəl tövlə su tökməmişdi, cərmə almışdı, ağlayırdı. Yəni, məqsədi bilmirəm nə idi, yəni cırnatmaq idi, əsəbləşdirmək idi. Bacardı bunu. Gülə-gülə getdi, oturdu Kurelkada oğlanların yanında, oradan gülə-gülə özü üçün danışırdı. Gəl, öz aləmində bunun heç nə vecinə deyildi. Amma axırda, yəni mən də istəyimə çatdım, yəni mən də onu cırnada bildim. Mələk artıq, mələk sizə artıq güc gəlib firmada. Mələk artıq o mələk deyil. Əvvəllər çəkilib bəlkə kənara ağlayırdı. Heç bir atmacaya cavab vermirdi, amma indi mələk ona qarşı bütün hücumlara əks cavab verir. Düzdür, əvvəl məsələn, kimsə atmaca atanda və yaxud da nəsə yerli-yersiz söz deyəndə belə türklənən bir söz var, umursamırdım, yəni vecimə olmurdu. Deyidim, əşi danışır da qoy danışsın, nə vaxta qədər danışacaq. Amma yəni mən də insanam ən azından. 8-9-cu ay əmək etmişəm ki, buradayam. Çox olub belə hadisələr ki, davalar olub çəkilmişəm, qırağa söz atıblar çəkilmişəm, düzdə ağlamışam. Amma insanın bir səbir kasası var ki, dolur. Bu səbir kasasının daşmağına Ramilənin gəlişi də təkən oldu. Haradasa, yəni mən o dana bilmərəm. Ramilənin gəlişi ilə ümumiyyətlə baş verdi də bu qalmaqallar. Dünəndən sonra artıq firmada Ramilənin o səsli köylü havası var. Onun dediyi, danışdığı sözlərdir təsir edən iştirakçılara. Buyurun, Aşur. Yəni, inanmıram ki, burada kimsə Ramilənin sözündən mübahisə yaratsın. Çünki burada hal-hazırda qalan biziyik, Ramilə deyil. Nərmin, sizcə məhz bu Aşurun dediyinə cavab olaraq? Aşur haqlıdır, amma Ramilənin dedikləri heç bir iştirakçıya təsir etmirdi mələkdən başqa. Mələkdən başqa. Sanki mələklə olan o vaxtdakı davanı Yəni, Ramilənin gəlişi bir nöqtə qoydu da, yəni, rəyindən tikənlərə çatdı ki, məni, mən haqqında mənfi danışmağa filan. Yəni, mən şükür Allaha inanmıram bu kollektivdən, həqiqətən, yəni, baxmayınca həyə, fərd var, belə-elə. Yəni, bu kollektivdən mən inanmıram ki, necə deyim, mənlə məsafəli olsunlar, məndən uzaqlaşsınlar, mən adım qədər əminəm. Mələk, buyurun. Ramilə xanımın sözü mənə təsir etmədi. Niyə? Çünki dediklərinin haradasa 80%-ni mən əvvəlcədən bilirdim. Bildiyim bir şeylər sanki danışdı mənə və qaldı Nərminə qarşı olan fikrimi dəyişməyinə. Nərminə qarşı mənim fikrim, yəni firmaya girdiyim andan bu tərəfə olaraq bəllidir.
Çünkü Nermin demişim, mən Nermin sevmeyenler grubuna daxil olan bir iştirakçı olmuşam həmişə. Yəni Ramilənin fikri, mənim fikrimdə dəyişiklik o zaman yaradardı ki, Nerminə qarşı sevgi yaradardı. Yəni eyni qaldı mənim fikirlərim ona qarşı. Rəngiz? Mələk deyir ki, yəni Ramilənin dediği sözlər heç bir təsir etmir. Həm də deyir, Ramilə deməmişdən qabaq bilirdim də. Yəni 9 ay ərzində sən burada Nərminlə mübahisən olub dalaşmışsan, amma bugünkü gün kimi sən Nərminin üzünə deməmsən. Bu gün nələr gəldi demişsən, oğru, nə bilim nə. Bu günə qədər dalaşmışsan, niyə demirdin ki sən o sözləri? Yəni Ramilənin deməyini gözləyirdin ki partlayasan. Bu günə qədər çünki Ramilə bu mövzuları hər kəsin içində danışıb və hər kəs artıq bildiyi bir mövzulardır. Amma mən bildiyim zamanda hər kəsin bildiyi bir mövzular deyildi. Ona görə də hər kəsin içində heç vaxt danışmır. Yaxşı, mən sizin səs açıqlarında sizə söz verəcəm. Çünki vaxt azdır. Oldu. Görək, bugün hədəf kim olacaq? Nərmin, mələ, gər xanımlardan kimsə ola bilər. Bilmək olmaz. Və qeyd edeyim ki, Aysel az öncə səs vermədə əyləşmişdi, amma tərk elədi, öz səbəbləri var idi onun da. Bugünkü gün ümumiyyətlə çox iştirakçıya pis təsir edib, gərginliyi yaradıb. Mən istəyirəm ilk səsi açıqlayam. İlk səs özü burada olmayan ilə Aysel'in səsidir. Mələyə səs verib. Fəridin səsi. Mələk adına layiq olmadım bu həyatda, düşünür Fərid belə. Artıq ki səsiniz var, Mələk. Firəngiz düşünür ki, siz özünüzə hürmət eləmirsiniz, Mələk. Kim düşünür? Firəngiz. Növbəti səs Firəngizindir və artıq 3 səsiniz var, 3. Səs hələ ki sizədir, özünüzə hürmət eləmirsiniz. Firəngiz belə düşünür. Mən özümü çox qəşəng hürmət eləyirəm. Firəngiz, buyurun. O, onun özünə elə gəlirdi. Yəni, bugün də gördüm ki, yəni, özünə necə hürmət eləyir bu qız. Yəni pəncərədən mən illərlə məşq eləsəm elə tullana bilmərəm səhəri. Pəncərədən tullanmışsınız. Yəni görünür ki, profesyonel olub dağ başında gəzib. Elə də qəşək tullandı səhəri. Artist yenirdi. Murad qucağını alıb ayırır, gülür. Səhəri gələndə göyündə kişinin qız əsəbləşib üstümüzə gəlir. İllərlə də mən kitab oxusam, valla sənin işlətdiyin o təhqiramiz faydalı işlətə bilməzsən. Sən işlətməmsən, gör. 9 ayda yox, valla. Bugün nə qarşısan, o qədər əsəbləşdirdin. Sən belə yüzünü göstərmiş, şeytan. Nərmin elə düzdür ki, şeytansan. 9 ay ərzində özün mülayim, sakit, bundan yoxdur, heç nev ezini almır. Amma bugün nəyi var partladın, əsl mələk yüzün bugün çıxdı. Əsl sənin düzün bugün çıxdı, ortaya nahat olmadı. Firəngiz, bəlkə bu 9 ayda o yığıb bütün o agresiyanı, negativi məhz bugün püskürüb. Olar bir söz deyim. Daha hər dəfə insan əsəbləşəndə öz reaksiyasını, öz əsəbini bildirərək, daha 9 ay bu necə dözübsə bilmə, bu uca maskalıqdır, mən belə fikirləşirəm. Fərid? Ramilə xanım gəlməmişdən qabağı niyə dillənmirdin ki, sən dözürdün? Dillənirdim. Yerigəndə mənim burada davalarım olub. Davaların olub, bu həftədə də olmuyor, deyil mi? Bu həftədə də olmuyor, çünki bu həftədə çatdıran olmuyor, buna görə. Aşur? Mələ düz deyir, yəni davalarım olub. Yəni sənin kiməsə əl atdığın, yəni bu vaxta kimi hələ görülməmişdi. Yəni Rusların bir sözü quruşa, patoputuna quruşa, çatan olmur. Yəni mən elə görmüşdüm, yəni mələk kiməsə atvet qaytasını onu görməmişdim. Yəni gəlirlər, vururlar gedirlər, gəlir vururlar gedirlər. Hep belli olmalıdır, bu da susurdu. Yəni bugünkü gündə də qayıdıb onun üstünə bozarır, bunun üstünə bozarır, adı nədir mən bilmirəm. Yəni, özünü müdafiə edir də bundan. Özünü həmişə müdafiə eləyərdi, söhbət oradadır. Bir günə kim gözümdür? Artıq başa düşüb ki səhvini, artıq özünü müdafiə etmək zamanıdır. O səhv deyil. Bir səhv bir dəfə olur, ikinci seçim olur. 9 ay ərzində yəni bu səhvimi yığ. Mələk, həqiqətən 9 aydan sonra özünüzü müdafiə etməyiniz yəni bu qədər diqqəti cəlb edir. İnsan özünü müdafiə etməlidir, bu lazımdır. Amma siz etmirdiniz bu günə qədər. Hətta cavab mən əvvəldə də qeyd etdim ki, siz cavab vermirdiniz iştirakçı. Söhbət müdafiə etməkdən deyil, getmir. Birincisi, dilimə nalayiq ifadə bu günə qədər gətirməmişdim. Bugün 2-3 söz artıq o dərəcəyə gəlib çatmışdım ki, dilimdən mənim də nalayiq ifadə çıxdı və buna görə cərməmi aldım. Bu vaxta qədər kiməsə əl atmamışdım, kiməsə üstünə hücum etməmişdim. Çünki ən azından burada belə deyək də kiməsə hücum etmək, kiməsə əl qaldırmaq müəyyən cərməsi var və hətta o dərəcəyə gəlib çata bilər insan ki, 100% ilə gedə bilər. Mən nələrsə göz ardına alırdım, hardasa susurdum, hardasa dözürdüm. Amma bugün artıq belə deyək də mənim partlayış nöqtəm idi, çünki artıq bunun o tərəfəsi mən görmürdüm.
Firengiz? Belə çıxır ki, sən döyülməyi yəni, puldan sonra fikirləşsən də. Yəni, pul sənin üçün hər şeydən önəmlidir. Yəni, döyüşsünlər 100% ilə getsən, amma sən heçsin özünü müdafiə eləməyəsən. Xeyr. Mən yeri, sözümü müəyyən həddə qədər deyirdim. Əgər bir insan dillə sözünü çatdıra bilmir, ələ qola əl atırsa artıq, o məncə özü acizdir. Qarşındakı insana dillə sözünü çatdıra bilmir. Amma bu günləri mənim özümü yəni ki, o dərəcəyə gəlib çatdırdılar ki, mən artıq qarşındakı insana özümü əl atırdım. Və Aşur düşünür ki, siz təhlükənin tam elə mənbəyisiniz. Təhlükə mərkəzdədir hazırda. Aşur, buyurun. Yəni, mübahisə... Müsahibəmdə bildirdiyim kimi, yəni nə vaxtsa ona keçdiyim dərsləri hal-hazırda o başqalarına qarşı işlədir. Hansını ki, eləməməli idi. Yəni ki, buradakı işlərsə ona layiq deyildi. Nəyi deyirəm mən? Agresiv insanla, əsəbi danışan insan, qışqıran insandan sakit danışır. Yəni, o əks psixoloji gedir. Ki, əsəbi adamla heç vaxt sakit danışmaq olmaz, insan iki qat əsəbləşir. Yəni, bugünkü gündə o insanlar o həddə çatdırır ki, onu vursunlar. Və inanmıram ki, sabah suyu mən o həddə çatam və mələk burada otursun. Mən bu sözü bir səfəri demirəm. Yəni, mən o həddə çatsam, burada mələk oturmayacaq. Heç mən də burada oturmayacaq. Gündüzün səsi Aysel-ədir. Aysel burada yoxdur hazırda. Çox güman ki, elə az öncə Aysel-lə bağlı danışdığımız mövzudur. Aysel-in ağlayıb getməsinə səbəb. Danışmaq şərt deyil, danışmağı bacarmaq şərtdir. Gündüz belə düşünür. Buyurun, artıq bir səs Aysel-dədir, 4 səssə mələkdədir, səs çox uğur mələkdədir. İlkin də Aysel-ə səs verir. Səndən onsuz da gözüm su içmirdi bugünkü münaqişədə də əsl üzünü göstərdin. Buyurun, İlkin. Bəli, dediyim cümlədən də hər şey bəllidir. Bugünkü münaqişədə gördüyünüz kimi münaqişə başlayıb Nərminlə Mələyin arasında. Sonra... Fira və Mələy arasında. Sonra artıq qatıldı buna Aysel. Sadəcə mən onu demək istəyirəm ki, o insan iki yüzlüdür. Aysel kameradan, iki yüzlüdür. Bəli, kameralardan istifadə edib tamam dəyişməyi bacarır. Öz sözünü deyə bilmir və s. Olya da düşünür ki, Aysel onun hörmətinə layiq deyil. Amma Azərbaycan cəstirəm danışsın, kifayət qədər artıq firmadadır. Mən Aysel çox sevmirəm. Bir gün mən gəl burada və Aysel çox yaxşı insan deyil. Deyil. Çox qəşəng danışırsınız. Demək mümkündür danışmaq. Mən istəyirəm Aysel gətsin. Siz istəyirsiniz Aysel gətsin. Həm siz istəyirsiniz. İki səs Aysel-də var, artıq üç səs oldu. Səslər bərabər deyil. 4 səs mələkdədir, 3 səs Aysel-dədir. Hələ ki, bərabər deyil, amma indiki səs səsləri bərabərləşdirir. Orxanın səsi Aysel-ədir. Orxan, buyurun. Allah çoxsuna dil verib, amma qabiliyyət vermir də. Yəni, bunun içində bəziləri də var. Yəni, qızım sən deyirəm, gəlin sən eşit. Var burada bəzilər. Eyni zamanda Aysel-ə sözünüzü deməklə başqasını da bostanına daş atırsınız. Adını açıqlamırsan. Yox, özləri elə. Nərminin səsi bərabərliyi dəyişir. 4 səs mələkdədir, 4 səs Aysel-dədir. Və növbəti 5-ci səs mələyin olacaq. Nərmin düşünür ki, mələyin əsl üzünü bugün biləcək amma. Buyur, Nərmin. Epikamda dedim, yəni daha çox danışıram deyilinə görə. Mən də daha danışmayım, məndən başqa hamı danışsın. Növbəti səs, deməli 5 səs mələkdədir, 5 səs, daha doğrusu 4 səs Aysel-də, mələk hələ ki hədəfsizsiz. Murad, növbəti səs sizindir. Səslər yenə bərabərləşir, çox qəribədir, bayaqdan 4-4-5-5. Növbəti səs Murad-ı, Murad-ın səsi səsləri bərabərləşdirir, 5-ci səs olur Aysel-ə. 5 səs Aysel-də, 5 səs mələkdədir.
sonuncu səs məndədir, iştirakçının səsi. Və bu səs hər şeyi dəyişə də bilər, dəyişməyə də bilər. Mələyin səsidir. Mələk əgər səsini Aysiyə ilə versəkdi, bəli. Bugünkü səs vermənin gedişatında hədəf Aysiyə olacaqdı, amma mələk səsini Nərminə verib. İstəyirəm özü desin replikasını. Çünki onu tamaşaçılar eşidir, amma iştirakçının xəbəri yoxdur. Mələk, buyurun, deyin. Mənə deyiləcək bütün sözlər deyilib, buyurun. Mənə deyiləcək bütün sözlər deyilib. Bu da son sözü sənə, xudafiz. Amma xudafizi bugün sizə dedilər. 5 səs sizdə, 5 səs Aysevdədir. Nərmin cavab verin. Mən ona səs görmürəm, mənə xudafiz deyilsin. Bir səsiniz var Nərmin. Heç bir. Səs vermədə mütləq qadınız olmalıdır. Mütləq şəkildə, yəni dostlara düşməyə də yer var. Mütləq şəkildə də ki, ya dost yaxşılığımı istəyir yollamaq istəyir, ya da ki, düşmənçilik eləyər. Belə də səsim orada olar. Fermada ilk dəfə olaraq səslər bərabərləşir və təbii ki, səslər bərabərləşərsə, həmin gedəcək şəxsin adını idarəçi seçəcək. Hal-hazırda idarəçiniz Frəngizdir. Frəngiz, sizcə firmanı tərk edəcək şəxs mələkdir, yoxsa Aysel? Mən mələyin getməyini istəyirəm. Mələyin getməyini istəyirsiniz? Bəli. Bu da o deməkdir ki, artıq mələk. Hədəf həqiqətən də sizsiniz. İştirakçılar xudafiz sözünü sizə deyirlər. Yaxınlaşın mənə. Bir həftə, iki həftə öncə də səhv etmirəmsə hədəfsiz idiniz. Veto gəldi və bir həftə toxunulmaz oldunuz. Və növbəti yenə də iştirakçılar sizi hədəfə alıblar. Mənim üçün təcrübəli deyil bu. Çünki dəfələrlə artıq 4-cü dəfədir ki, səs verilir mənə. Buradayam. Yəni, birinci, ikinci səs verməmdə göz yaşları istər-istəməz qərq olmuşdum. Artıq bu göz yaşı da yaramından, çünki vərdişliyəm. Bayaq ki, mələyə baxıram, növbətdə ki, mələyə indiyə baxıram, indi yazığım gəlir. Onun gün ortada mı öldürər, diyor, Allahın olsun. Yenə də qərar rəhbərliyidən asılıdır, gedə də bilərəm, qala da bilərəm. Həsən ki, keçən səs vermədə nə qədər getmək istəsən də, yəni veto gəlsə imtina edəcəm desən də, yəni rəhbərliyin qərarı ilə bir veto oldu ki, mən ondan imtina edə bilmədim. Həm də düşündüm ki, geçsəm 8 aya. Yox deyib getmək var. Yəni, ən azından atadan icazə alıb gəlmişdim ki, qısa müddətdən sonra qayıdacam, amma yəni, sevindirərək qayıtmaq daha yaxşı olardı. Qıtımız artıq azdır, mələk, əyləşin yerimizə. Sabah yaradcı heyət rəhbərliyin qərarı veriləcək. Kim firmada qalacaq, yaxud gedəcək, bütün bunlarda sabah tamaşaçılarımızın xəbəri olacaq. Sizinlə sağollaşıram. Gecəniz xeyirə qalsın.